Fahir Rustam Abramlı Elxanoğlu, bildirirəm ki, müharibədə iştirak edib, yaralanmış müxtəlif şəxsləri və moğolların ailələrinə yardım göstərməsi ilə əlaqədar Facebook-da olan paylaşımı axtarıb tapırdım. Və mən həmin yardımda paylanılan kartları görüb, mənim istifadəmdə olan mövzu proqram istəyirəm. İstifadəmdə olan tip proqram vardı, bu Play Market'dan işləmişdim. Həmin proqrama kartı əla bilirsən və kartda olan vəsaiti əldə etmək yəni mümkündür kod vasitəsilə. Məsələn, müharibə qazisi Zahir İsrafilovun ailəsinə yardım göstərməsi ilə bağlı atası ilə danışaraq istifadəsində olan kartda dair məlumatları hər iki üzünü mənə göndərməsini istədim. Həmin kartın hər iki üzünü mənə göndərdikdən sonra onların nömrəsində kod getdi və mən həmin kodu proqrama əlavə edərək orada olan 118 manat pulu və əlavə olaraq müxtəlif vaxtlarda həmin kartda olan digər pulları istifadəmdə olan kartıma götürərək uğurladım. Daha sonra səhv etməmsə digər müharibə qazisi Ağali Quliyevin kart hesabını eyni qaydada ələ keçirərək o kartda olan 1000 manat vəsaiti istifadəmdə olan karta köçürdüm. Sonra xatırladığım müharibə qazisi Ümid Azadov adlı şəxs ilə və onun ailəsi ilə danışaraq kart hesabı məlumatlarını əldə eləyib, oradan da xatırlamadığım məbləqdə olan vəsaiti şəxsi istifadəmdə olan karta yüklədim.